27 ilə yaxındır ki, Azərbaycan və Ermənistan arasındakı münaqişə davam edir. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən, onlar da münaqişənin sülh yolu ilə həllinə inanırlarmı? Çətin məsələdir. Sizcə iki millət bir yerdə yenə sülh şəraitində yaşaya bilər? Haçansa yaşayıb, bəlkə də ola bilər. O qədər qanla, soyduğundan sonra yenə mümkün deyil. Hər şey soyuyur, hər şey. Yaddan çıxır. Ola bilər. Bu az da olsa inanıram. Sizcə iki millət yenə bir yerdə sülh şəraitində yaşayır? Ayrı yolumuz yoxdur. Ayrı yol yoxdur. O qədər tökülən qanla, soyduğundan sonra. Yəni biz kimi ki, bu işlə məşğul olan siyasətçilərimiz var, dövlət başçımız var, Ali Baş Komandanımız, Cənab Prezident İlham Əliyevimiz var. Onlar nə cür məsləhət bilsə biz onu eləyəcəyik. Ayrı nə ayrə bilər ki biz? Biz dövlətin əskəriyik. Bəli, həm də vətəndaşı. Yəni dövlətimiz hansı qanun çıxarsa, biz də o qanun əsasında hərəkət edəcəyik. Bir vətəndaş kimi sizin də seçimləriniz var? Bəli, bəli. Mən istəyirəm Qarabağımız alınsın. Biz də gedək. Mən özüm də Şuşalıyam. Şuşalıyam, bəli. Mənlərlə bir yerdə yaşayacaq. Bəli, ayrı yol. Əgər məsləhət olsa yaşayacaq. Əgər məsləhət olmasa, yenə deyirəm, bizim Ali Başkanımız, Cənab Prezident İlham Əliyev cənabları nə cür göstəriş versə, yəni, ayrı yoldur. Bu dəqiqə müharibə heç kimə sərf eləmir. Bilirsiniz ki, bütün dünya alışıb yanır bu dəqiqə. Bu dəqiqə silahlanma gedir. Bizə sülh lazımdır. Cənab Prezidentimiz də bu dəqiqə can atır ki, sülh yoluna bu məsələni həll eləsin. Ayrım onun yolu yoxdur. Müharibə eləsək, qırğınımız çoxalacaq. Çünki müharibə qurbansız əmələ gəlmir. Mən buna inanıram. Amma sülh olsa daha yaxşı olar. Çünki balalarımız salamat olar, müharibədən uzaq olarıq. Çünki görmüşük də biz bu həyatı yaşamışıq. Mən özüm də Qarabağ müharibəsində vuruşmuşam, 3 il vuruşmuşam. Yəni bunları mən görmüşəm. Görməyən adamlar üçün biraz çətindir. Yəni onlar istəmir. Başaqdan deyirlər müharibə, amma yox, bizim Ali Baş Komandanımız, cənab Prezident İlham Əliyev cənabları bu işdə böyük siyasətlə məşğul olur. Yüksək tribunalardan, yüksək bu necə deyirlər, samitlərdə öz sözünü deyir. Mən inanıram ki, cənab Prezidentimiz bu məsələdə biz Qarabağlılara kömək olacaq. Mən buna 1000% inanıram. Çünki Azərbaycanın, Qarabağ Azərbaycanın ayrılma hissəsidir. Bu mövzuda aparılan siyasətin nəticəsini görürsünüz? Görürəm, aparır, çox sağ olsun. Cənab Prezidentimiz siyasət aparır. Bütün dünya dövlətlərinin samitlərində iştirak edir. Bu məsələləri gündəmə gətirib. Cənab Prezidentimiz də, birinci xanım Mehriban xanım da, Mehriban xanım Əliyev də, vitse prezidentimiz. Bu barədə əziyyət çəkirlər. Bilirsiniz, xanım, bu 5-10 il işi deyil, bu məsələ biraz uzanıb. Yəni, burada sən böyük dövlətlərin marağı var. Sən eləmsən, böyük dövlətlər bizi çox istəyir. Bizim neftimiz, qazımız var, bizim neftimizə, qazımıza görə bizə hörmət edirlər. Maraqları var, sadəcə olaraq. Ona görə də biz gərək, bizim hamımız, Azərbaycan xalqı, hamımız birləşməliyik. İnanıram, sülh olsa olar. Sizcə iki millət yenidən bir arada yaşaya bilər? Yaşayar. Soyqırımdan sonra, tökülən qanlardan sonra bu hələdə mümkündür sizcə? Mümkündür, əlbəttə. Bir vətəndaş kimi siz istəyərdiniz, hə, yenidən erilənlərlə bir yerdə yaşamaq? Xeyr. İstəməzdim, əlbəttə. Kimi istəyərsiniz? Bəs necə mümkün olacaq? Olar da, niyə olmuş? Mümkünsüz heçsə yox. Xeyr, mən şəxsən inanmıram. Mənim fikrimcə, yəni o boyda tökülən qanlardan sonra sülhə ehtiyac yoxdur. Yəni müharibə yoluna həll olsa daha yaxşı olar. İki millət yenidən bir arada sülh şəraitində yaşaya bilər? Xeyr, mən ömür boyu onu fikirləşməmişəm. Mənim fikrimcə olmaz. Elə bir şey mümkün olan bir şey deyil. Çünki o boyda tökülən qanları tapdalayıb, sülh yaşayıb, yenidən bir qardaş kimi yaşamaq mümkün olan bir şey deyil. Bəs sizcə Qarabağ problemi necə həll edilməli? Yalnız müharibə yolu ilə, mənim fikrimcə. Yalnız müharibə olub və qələbə salma. Başqa bir yol yoxdur. İnanıram. Sizcə iki millət bir arada sülh şəraitində yaşaya bilər yenə? Yox, mümkün deyil elə bir şey. Bəli, Qarabağda sülh inanıram. Haçansa torpaqları Allahın köməyini alacaq. Sizcə iki millət bir arada sülh şəraitində yaşaya bilər yenə? Yox, sülh şəraitində yox. Mənim fikrimcə müharibə şəraitində almaq olar. Sülh şəraitində indiyə qədər alınardı, mənim fikrimcə.